Severodonetsk şəhərinin üçdə biri Ukraynanın nəzarəti altındadır. Bu sözleri açıq söz verilişinin efirində Kiyevdən canlı bağlantı ilə Elxan Nuriyev bildirib. Nuriyev əlavə edir ki, şəhərin mərkəzi uğrunda küçə döyüşləri gedir. Bundan əlavə, şəhərin şərq hissəsinin düşməndən alınması üçün Ukrayna qoşunları mübarizə aparır. Ətraflı müsahibəni izləyək. Hər halda ikinci aydır ki, ən azı Severodonetsk bataqlığında Rus qoşunları çabalamaqda davam edirlər. Nəyə görə Ukrayna şimalda və cənubda, yəni Xerson və Xarkov istiqamətlərində müəyyən uğurlara nail ola bilir? Bunun da səbəbi ondan ibarətdir ki, düşmən tərəf, demək ki, Severodonetsk istiqamətində 25 batalyon taktiki qrup daşıyıb, həm də Xerson və Xarkov istiqamətlərində, yəni Xarkov deyəndə Üzüm istiqamətindən, Üzüm Slavyansk-Kramatorsk istiqamətlərindən. Döyüşlər deməli son məlumatları da deyim ki dostumuz eşitsin və tamaşaçılarımız da bilsin. Severodonetsk şəhərinin üçdə biri deməli Ukrayna silahlı qüvvələrindədir qərb hissəsi. O cümlədən Azot zavodu bildiyiniz kimi orada çox böyük. Yəni Ukrayna bugün birinci ya ikinci olmalıdır. Azot istehsalına, yani gübrə istehsalına görə deməli təxminən 20-25% şərq hissəsi işğalçı qoşunların əlindədir və şəhərin mərkəzi hissəsi uğrunda küçə döyüşləri gedir və artıq birinci gün deyil, həftələrlə davam edir. Facebookda mən bu barədə materialda yazmışdım ki, yəni müharibə incəsənəti elə bu deməkdir ki, düşməni həm irəli buraxırsan, həm geri atırsan. Deməli, bu mənada demək, məşğul edirsən, girinci edirsən, Azərbaycan dilində belə bir söz də var, bizim ana dilimizdə belə bir söz də var, girinci edirsən. Deməli, ona görə məşğul edirsən və sənin özün planlaşdırdığın müharibə əməliyyatların, taktik əməliyyatların hər halda hələ ki, demək, total, yəni kütləvi hücumlardan söhbət getmir, yəni ancaq zərbələrdən söhbət gedir. Yəni istədiyi edirsən bu mənada. Severodonetsk Rusiya qoşunları üçün, işğalçı qoşunlar üçün bir bataqlıqdır. Yəni yeri bataqlıq deyil. Severodonetsk çox progressiv bir şəhərdir. Məsələn, biz Xarkovda təhsil alanda birinci patokdan birinci 30 nəfərə təklif edirdilər ki, kim KGB-yə gedir işləməyə, kim Severodonetsk, o zaman mühəndislər orada 300 rubl əmək haqqı verirdilər. Deməli, Ukraynanın ən, belə deyək, intellektual mərkəzlərindən biriydi Severodonetsk, bunu da biləsiniz. Ukraynanın Bostonu'ndu hər halda. Elə böyük bir şəhər deyil, 110 min, 120 min əhalisi var. Amma deməli, çox seçmə mühəndislərin şəhəri hesab olunur, texniki. Ümumiyyətcə, ora Lisiçansk, Rubejnas, Severodonetsk biləsiniz ki, Bermud üçbucağı deyirlər. Çünki üzvü kimyanın bütün elementlərini o üç şəhərdə almaq mümkün idi. Ona görə onlara Bermud üçbucağı deyirdilər. Sovet vaxtı, biz təhsil alan vaxtı, praktikada alan vaxtı. Sözüm ondadır ki, Severodonetsk şəhəri təbii ki, işğal olunmayıb. Severodonetsk uğrunda döyüşlər davam edir və bu döyüşlər nə qədər qəribə də, paradoksal görsünsə də, bu döyüşlərin getməsi Ukrayna tərəfə sərf edir. Çünki düşmən əsas ana xətti olan Baxmut şose yoluna nəzarət edə bilmir, düzdə atəş aça bilir. Amma Ukrayna düşmən tərəfin çox böyük qüvvəsini Severodonetsk istiqamətində, necə deyirlər, öz istəyinə tabi etdirə bilir.